Çox pis vəziyyətdədir uşağım. Neçə dəfə müraciət etmişəm çox yerlərə. Heç bir köməyi göstərilmir. 21 ildə əzab çəkirəm, zülüm çəkirəm. Heç bir yerə apara bilmirəm, gücüm çatmır. Çox çətin vəziyyətdədir. Nə kaleska verirlər, kravat istədim onun üçün. Onu vermədilər, kaleska verilmir, müalicəsinə köməkli göstərilmir. Kanalımıza müraciət edən Xaçmaz rayon sakini Samirə Daşdəmirova bildirir ki, o ünvanlı dövlət sosial yardım üçün müraciət etdiyini, lakin göndərdiyi sənəddə hərbiçi oğlunun adını qeyd etmədiyi üçün onlara imtina cavabı verilib. O deyir ki, ailə vəziyyəti çox ağır durumdadır və bir oğlu isə illərdir birinci qrup əlildir və yataq xəstəsidir. Buna baxmayaraq əlil oğluna nə əlil arabası, nə də ki çarpa ilə təmin edilmədiyini deyir. O kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək onlara köməklik göstərilməsini xahiş edir. Daha ətraflı video sujetdə. Xaçmaz rayonunda Tələcəli kəndində yaşayıram. 4 oğul anasıyam. İlk uşağım 1-ci qrup əlildi, serebral iflicdir. 2-ci oğlum vətənə xidmətdədir. 2 oğlum da hələ ki məktəblidir, gələcəyin əsgəridir. 2 ay bundan öncə sosial yardıma müraciət edib imkanımız aşağı olduğu üçün. Komissiya üzvləri gəldi, bizə bildirdilər ki, oğlumuzun hərbidə olduğu olan oğlumuzun adını qeyd etmədiyiniz üçün sizə imtina veriləcək. Biz də dedik ki, o gələcək bir aydan sonra gəlib, yenidən 3 gün qalıb hərbiyə qayıdacaq. Buna baxmayaraq bizə imtina verildi. Bu nə dərəcədə düzgündür? Çox çətin durumda yox. Yoldaşım da xəstədir. Evə yəni dolanıb gətirən yoxdur. Oğlum da yenə hərbidədir. Öbür uşaqlarım məktəblidirlər. Aidiyyatı qurumlardan xahiş edirəm. Bu məsələ araşdırılsın, ciddi tədbir görülsün. Bu da mənim 1-ci qrup uşağımdır. Bu bunu əl ayağı, nə gündədir? Baxın. Çox pis vəziyyətdədir uşağım. Neçə dəfə müraciət etmişəm çox yerlərə. Heç bir köməyi göstərilmir. 21 ildə əzab çəkirəm, zülüm çəkirəm. Heç bir yerə apara bilmirəm, gücüm çatmır. Çox çətin vəziyyətdədir. Kaleska verirlər. Çox yerə müraciət edirəm, gedirəm xəstəxanada. Nə şey istədim, kravat istədim onun üçün. Onu vermədilər. Kaleska verilmir. Müalicəsinə köməkli göstərilmir. Bugünə kimi axı öz gücümə yaşatmışam, aparıram. Bundan sonra gücüm yoxdur heç nə. Xahiş edirəm, kömək edirəm. Çox xahiş edirəm. Bu 1-ci qrup 50-nin belə buna bir köməklik yoxdur. 2-ci oğlum hərbiçidir. O belə ona görə imtina gəlir. Axı mən nəyinə məliyəm? Sizdən çox xahiş edirəm. Araşdırın, sizə köməklik edin.